İstədiyiniz yerdə, işdə, yolda, izdə, evdə, bağda, nə bilim, hər yerdə dinləyə bilərsiniz. Kitab həvəsinizi, kitab sevginizi bundan sözün yaxşı mənasında ovuda bilərsiniz. Deməli, həftənin 4 günü bizdə seçilmiş müəllifin əsərləri oxunur. Yəni, hər həftə bir müəllif əsr olunur, dünya ədəbiyyatından, yerli ədəbiyyatdan. Və həftənin 4 günü həmin müəllifin əsərləri oxunur mənim tərəfimdən, mən Kamal Yaşar tərəfindən. Və həftənin 5-ci günü bizim studiyamızda qonaq olur, ədəbiyyatşünas, tənqidçi və s. yaxud müəllifin özü sağdırsa özü və biz başlayırıq müzakirə eləməyə sizin dinlədiyiniz, burada mənim səsləndirdiyim əsərləri və həmin gün saat 10-12 aralığında, yəni cümə günü, siz də zəng eləyib bizlə müzakirəyə qoşula bilərsiniz, öz dəyərli fikirlərinizi bizlə bölüşə bilərsiniz və beləcə mən başlayıram bugünkü əsərimizi səsləndirməyə. Jack London, Meksikalı, Poves. Birinci hissə. Heç kəs onun keçmişini bilmirdi. Xuntada olan adamların da bundan əsla xəbərləri yox idi. Bu, onların balaca müəmması, onların böyük vətənpərvəri idi. Özü də gələcək Meksika inqilabı üçün özünə məxsus bir üsulla işləyirdi və onlardan az can yandırmırdı. Bu, o qədər də tezliklə təsdiq edilmədi, çünki xuntada onu xoşlamırdılar. O, birinci dəfə onların tünlü olan binasına gəldiyi üçün hamısı onun casus, Diasın muzlu agentlərindən biri olduğundan şübhələnmişdi. Axı onların çox yoldaşları Birləşmiş Ştatların mülkü və hərbi dustaqxanalarına səpələnmişdi. Onlardan bəzilərinin əl-ayaqları buxovlanmışdı. Lakin onları elə buxovlanmış halda sərhəddən kənara çıxarıb, divar dibinə düzərək gülləliyirdilər. Bu oğlan ilk baxışda xoş təsir bağışlamırdı. Hə, bu doğrudan da gənc bir oğlan idi, yaşı 18-dən çox olmazdı. Özü də yaşına görə o qədər də boybuxunlu deyildi. O bildirmişdi ki, adı Felipe Rivera-dı. Özü də inqilab üçün işləmək istəyir. Və salam, bundan artıq bir kəlmə də danışmamış, heç bir başqa izahat verməmişdi. O durub gözləyirdi. Dodaqlarında nə bir təbəssüm, gözlərində nə bir munis baxış var idi. Boybuxunlu, iti hərəkətli Paulino Vera daxilən elə bil sarsıldı. Bu oğlan ona qara dinməz və qara qabaq görünmüşdü. Onun qara gözlərində nəsə ilan sayağı, zəhərli bir kin və qəzəb alışıb yanırdı. Oğlan baxışlarını inqilabçılardan ayırıb, xırdaca vücudlu Mrs. Setbinin işgüzar bir surətdə taqqıldatdığı yazı makinasına çevirdi. Onun gözləri bir an Setbinin üzərində durdu. O da bu baxışı duydu. Onda nəsə naməlum bir hiss oyandı və öz işini dayandırdı. Qadın yenidən işin ahənginə uya bilmək üçün çap elədiyi məktubu bir də oxumalı oldu. Paulino Vera sual edici nəzərlərlə Arellano de Ramos'a baxdı. Onlar da sual edici nəzərlərlə əvvəl ona, sonra da bir-birinə baxdılar. Onların üzlərinin ifadəsindən qətiyyətsizlik və şübhə sezilirdi. Bu, arıqca olan bir müəmma, həm də təhdidlə dolu bir müəmma idi. O, bütün inqilabçılar üçün anlaşılmaz bir tapmaca idi. Onun Diasa qarşı, Diasın zülmünə qarşı coşqun nifrəti, nəhayət yalnız sədaqətli vətənpərvərlərə məxsus bir duyğu idi. Burada nəsə onların bilmədikləri başqa bir şey var idi. Lakin onların hamısından həssas və qətiyyətli olan Vera sükutu pozaraq, "Çox gözəl," deyə soyuq bir əda ilə dilləndi. "Sən deyirsən ki, inqilab üçün işləmək istəyirsən. Gödəkcəni çıxar. O deyə oradan az. Gedək mən sənə vedrə ilə əskinin yerini göstərim. Gedək, gedək. Görürsənmi, bizim döşəmə çirklidir. Sən işə elə bununla başlayarsan. Əvvəl bu döşəməni, sonra da o bir otaqların döşəmələrini yaxşıca yuyarsan. Zibil qablarını da yaxşıca təmizləmək lazımdır. Sonra da pəncərələri silərsən." "Bu inqilab üçündür?" deyə oğlan soruşdu. "Hə, inqilab üçündür," deyə Paulino cavab verdi. Rivera şübhəli-şübhəli onların hamısını süzüb, gödəkçəsini çıxarmağa başladı. "Yaxşı,"
diye o dillendi. Daha hiçbir şey söylemedi. O her gün işe gelir, silir, süpürür, temizleyirdi. Sonra sobaların külünü atır, kömür ve alışkan getirip adamların içerisinde en çok can yandıranı gelip öz iş yerinde oturmamıştan evvel sobaları alıştırırdı. ''Mən gecəni burada qala bilərəm?'' deyə o bir dəfə soruşdu. ''Aha, budur, Diyasın caynaqları aşkara çıxır. Xuntanın binasında gecə qalmaq onun sirlərinə, adlar siyasına və Meksikada olan yoldaşların ünvanlarını öyrənməyə yol tapmaq deməkdir. Onun xahişini rədd elədilər və Rivera daha bu barədə heç vaxt xahiş eləmədi. Onun harda yatdığını bilmirdilər, harda və nə vaxt yediyini də bilmirdilər.'' Bir dəfə Arellano ona bir neçə dollar təklif elədi. Rivera rədd mənasında başını buladı. Vera işə qarışıb onu dilə tutmaq istəyəndəsə dedi, mən inqilab üçün işləyirəm. Bizim zamanımızda inqilab eləmək üçün çox pul lazımdır. Xunta da həmişə bu barədə sıxıntı içində idi. Xunta üzvləri ac qalırdısa da, iş üçün öz qüvvələrini əsirgəmirdilər. Ən uzun günlər onlara kifayət qədər uzun görünmürdü. Amma bununla bərabər, hərdən onlara elə gəlirdi ki, inqilabın baş tutub tutmayacağı bir neçə dollardan asılıdır. Bir dəfə binanın kirayəsi, birinci dəfə olaraq 2 ay ərzində ödənmədiyindən, binanın sahibi onları bayra atmaqla hədələdikdə, elə həmin bu Felipe Rivera əynində cındır, ucuz köhnə bir paltar olan döşəmək yan oğlan, May Setbinin stolunun üstünə atılmış 60 qızıl dollar qoydu. Hə, bu sonralar da təkrarlandı. Maşında çap olunmuş 300 məktub, kömək üçün çağırış, fəhlə təşkilatlarına müraciətnamələr, hadisələri düzgün göstərməyən qəzet məqalələrinə etirazlar, Birləşmiş Ştatlarda məhkəmələrin özbaşınalığına və inqilabçıların təqib olunmalarına qarşı protestlər marka olmadığından göndərilməyib qalırdı. Veyranın atasından qalma köhnə zəngli qızıl saat satılıb işə sərf olunmuşdu. Meysetbinin barmağındakı xırdaca, sadə qızıl üzüyü də satılmışdı. Vəziyyət çox ağır idi. Ramos və Arliano ümitsiz halda uzun bığlarını didişdirirdilər. Məktublar göndərilməli idi, amma poçt nisiyə marka vermirdi. Onda Rivera şlyapasını başına qoyub çıxdı. O qayıdıb gəldikdə, May Setbinin stolunun üstünə 1000 ədəd 2 sentlik marka qoydu. Vera yoldaşlarına müraciətlə, görəsən bunlar Diyasın lənətə gəlmiş qızılına alınmayıb ki, dedi. Onlar qaşlarını dartıb, heç bir cavab vermədilər. İnqilab üçün döşəməyə yan Felipe Rivera, sonralar lazım gəldikcə, xuntanın ehtiyaclarına sərf edilmək üçün qızıl və gümüş gətirməkdə idi. Bununla bərabər onlar özlərini onu sevməyə məcbur eləyə bilmirdilər. Onlar bu oğlanı tanımırdılar. Onun davranışı onlarınkından tamamilə başqa idi. O ürəyini kiməsə açmırdı. Ondan söhbətə girişmək üçün göstərilən bütün təşəbbüsləri rədd eləyirdi və onu sorğu-suala çəkməyə onların cürəti çatmırdı. O, bəlkə də böyük və yovuşmaz bir ruhdur. Bilmirəm, bilmirəm, deyə Arellano aciz halda əllərini yellədi. Onda nəsə insana xas olmayan bir şey var, deyə Ramos qeyd elədi. Onun qəlbində hər bir şey kütləşib, deyə Meysetbi dilləndi. Elə bil ki, qəlbində işıq və gülüşü odla yandırıb yaxıblar. O öldürür, amma bununla bərabər onda nəsə qorxunç bir həyat qüvvəsi hiss olunur, Paulino dedi. Rivera cəhənnəm əzabı çəkib. Cəhənnəm əzabı çəkməmiş bir adam belə ola bilməz. Çünki o, çox uşaqdır. Amma bununla belə, onlar Riveranı sevə bilmirdilər. O, heç zaman söhbət eləmir, heç bir zaman heç nə soruşmur, öz rəyini söyləmirdi. İnqilab haqqındakı mübahisələr şiddətləndiyi və qızğınlaşdığı bir zamanda, o, cansız bir cisim kimi heç tərpənmədən dayana bilirdi. Bu vaxt yalnız gözləri par-par parıldayırdı. Onun gözləri odda qızarmış şiş kimi danışanların üzlərinə sancılır, onları karıxdırır və həyəcanlandırırdı. O, casus deyil, deyə Vera Setbiyə müraciət elədi. O, vətənpərvərdir. Mənim bu sözümü yaxşı yadda saxlayın. Bizim hamımızdan yaxşı bir vətənpərvərdir. O, casus deyil, deyə Vera Setbiyə müraciət elədi.
O vətənpərvərdir, mənim bu sözümü yadda saxlayın. Bizim hamımızdan yaxşı bir vətənpərvərdir. Mən bunu ürəkdən duyur, əqlimlə dərk eləyirəm. Amma bununla bərabər, onu həm də tanımıram. Meysetbi dedi, onun xasiyyəti pisdir. Hə, deyə Vera cavab verdi və diksinən kim oldu. O bugün mənə baxdı. Bu gözlər sevə bilməz. Onlar hədəliyir. O gözəl pələng gözləri kinlidir. Hə, pələng gözləri kimi, eynən onun kimi kinlidir. Mən bilirəm ki, əgər işimizə xəyanət eləsəm, məni öldürər. Onun qəlbi yoxdur. O polad kimi amansız, şaxta kimi sərt və soyuqdur. O insanı tənha dağ təpəsində donduran qış gecəsinin ay işığı kimidir. Bütün qatilləri ilə birlikdə Diyasdan qorxmuram, amma bu oğlandan qorxuram. O, ölüm nəfəsidir. Amma bununla bərabər, Vera özü yoldaşlarını inandırdı ki, Riveraya məsul tapşırıq verilməlidir. Los Angeleslə aşağı Kaliforniya arasında rabitə kəsilmişdi. Üç yoldan özləri özlərinə qəbir qazmış və o qəbrin kənarında güllələnmişdi. Los Angelesdə iki başqa yoldaş Birləşmiş Ştatların dustağı olmuşdu. Federal qoşunların komandiri Juan Alvarado xain çıxmışdı. O, onların bütün planlarını pozmuşdu. Onlar aşağı Kaliforniyadakı həm köhnə, həm də yeni inqilabçılarla rabitəni itirmişdilər. Gənc Rivera lazımı təlimat alıb cənuba yola düşdü. O qayıdıb gəldikdə rabitə bərpa edilmiş, Juan Alvarado isə öldürülmüşdü. Onu köksünə dəstəyə qədər sancılmış bir bıçaq olduğu halda öz yatağında tapmışdılar. Bu, Riveraya verilmiş səlahiyyətdən artıq idi. Amma xuntada onun bütün hərəkətləri barəsində dürüst məlumat var idi. Ondan heç bir şey soruşmadılar. O da heç bir şey danışmadı. Yoldaşlar bir-birinin üzünə baxıb, hər şeyi başa düşdülər. Vera dedi, mən sizə söyləmişdim. Dias hamıdan çox bu gəncdən qorxmalıdır. O amansızdır. Cəza verən bir əldir. Əvvəlcə Meysetbinin müşahidə elədiyi, sonrasa hamının təsdiq elədiyi kimi Riveranın pis xasiyyətli olması sırf fiziki əyani dəlillərlə də sübut edildi. İndi onun tez-tez dodağı partlamış, qulağı şişmiş, gözünün altı göyərmiş olurdu. Aydındır ki, o yeyib yatdığı və buradakı adamlara məlum olmayan yollarla veyillənib pul qazandığı həmin xarici aləmdə davadalaş salırdı. Bir qədər keçdikdən sonra Rivera Xuntanın hər həftə buraxdığı xırdaca inqilabi bəyannamələrin mətnini hərflərlə yığmağı öyrəndi. Ancaq bəzən elə olurdu ki, o hərfləri yığa bilmirdi. Gah baş barmaqları zədələnmiş olub işləmir, gah da bir qolu hərəkətsiz halda yanına düşüb yırğalanır və üzündə şiddətli ağrı əlamətləri görünürdü. Arellano deyirdi ki, o avaradır. Ramos deyirdi, meyxana düşkünüdür. Vera soruşurdu, bəs ona pul hardandır? Bugün xəbər tutmuşam ki, o 140 dollarlıq kağız hesabını ödəyib. Bu, onun yox olmalarının nəticəsidir, deyə Meysetbi qeyd elədi. Bu barədə heç nə danışmır bizə. Onu güdmək lazımdır, deyə Ramos təklif elədi. Mən onu güdən casus olmaq istəməzdim, deyə Vera cavab verdi. Elə bilirəm ki, məni dəfin mərasimindən başqa bir də heç bir zaman görə bilməzdiniz. O, nəsə coşqun bir ehtiras düşkünüdür. Özü ilə bu ehtirasın arasına girməyə heç Allaha da icazə verməz. Onun qarşısında mən özümü uşaq bilirəm, deyə Ramos etiraf elədi. Arellano dedi, mən onda ibtidai bir qüvvə olduğunu hiss eləyirəm. O, vəhşi bir canavardır. Hücuma hazır olan gözlüklü ilan, zəhərli bir skolopendradır. O, inqilabın özü, onun nəfəsi, onun alovudur, deyə Vera söhbəti davam etdirdi. O, amansız, səssizcə həlak eləyən intiqam timsalıdır. O, gecənin sakitliyində daim oyaq olan ölüm mələyidir. Meyset isə dedi, mən onu düşünəndə az qalıram ağlayam. Onun dostları yoxdur, onun hamıdan zəhləsi gedir. O, bizə yalnız ona görə dözür ki, biz öz arzularını yerinə yetirmək üçün ona bir vasitəyik. O təkdir, lap tək tənhadır. Bu sözləri söyləyərkən, Meysetbinin səsi boğuq bir hıçqırtı ilə kəsildi və gözləri dumanlandı. Riveranın vaxtını keçirməsi doğrudan da bir sirr idi. Elə vaxt olurdu ki,
O bir həftə ərzində gözə görünmürdü. Bir dəfə bir ay yox oldu. Həmişə belə hallarda o qayıdıb gəldikdə, heç bir izahat vermədən Meysetbinin stolunun üstünə qızıl pullar tökürdü. Sonra yenə bütün vaxtını, günlərini, həftələrini xuntaya sərf eləyirdi. Yenə qeyri-müəyyən fasilələrdən sonra bütün günü yox olurdu. Xuntanın binasına yalnız səhər tezdən ya da gecə vaxtı gəlirdi. Bir dəfə Arellano onu gecə yarısı hərflərlə bəyannamə yığanda görmüşdü. Onun barmaqları şişmişdi, partlamış dodağındansa qan axırdı. İkinci hissə. Həll edici dəqiqələr yaxınlaşırdı. Hər necə olsa, inqilab xuntadan asılı idi. Xuntası çox sıxıntılı bir vəziyyətdə idi. Pula olan ehtiyac həmişəkindən daha kəskin hiss edilirdi. Onu tapmaqsa daha da çətinləşmişdi. Vətənpərvərlər bütün var-yoxlarını vermişdilər. Daha verilməli bir şeyləri qalmamışdı. Mövsümlə işləyən fəhlələr, qaçqın Meksika kəndliləri öz cüzi qazanclarının yarısını xuntaya verirdilər. Amma pul hələ çox lazım idi. Uzun illərdən bəri davam eləyən ağır zəhmət, pozucu gizli fəaliyyət öz səmərəsini verməli idi. Vaxt gəlib çatmışdı. İnqilab tərəzinin gözündə idi. Bircə təkan, son qəhrəmancasına bir cəhd də olsaydı, bu tərəzinin əqrəbi qələbəni göstərəcəkdi. Xunta öz Meksikasını tanıyırdı. İnqilab bircə dəfə alışsaydı daha özü öz qayğısına qalacaqdı. Diyasın bütün siyasi maşını kardondan qurulmuş bir evcik kimi sökülüb dağılacaqdı. Sərhəd boyundakı yerlər üsyana hazır idi. Sanki dünyanın sənaye işçiləri təşkilatına mənsub yüzə qədər yoldaşı ilə sərhədi keçməyə və aşağı Kaliforniya uğrunda mübarizəyə girişməyə yalnız əmr gözləyirdi. Ancaq onun silaha ehtiyacı var. Sosialistlər də, anarxistlər də, Həmkarlar İttifaqının narazı üzvləri də, Meksikadan sürgün edilənlər də, köləlikdən qaçmış kəndlilər də, Kerdə Alen və Koloradonun darmadağın edilmiş mədənçiləri də, polis dustaqxanalarından canlarını qurtarmış və yalnız bircə şey, mümkün qədər amansız vuruşmaq arzusunda olanlar da, nəhayət, adicə fırıldaqçılar da, bəxtlərini sınayanlar da, quldurlar da, bir sözlə bütün səfillər, şeytan əməli kimi mürəkkəb olan müasir dünyanın bütün tör-töküntüləri hamı silaha möhtac idi. Xuntanın da bunlarla əlaqəsi var idi. Tüfəng və patron, patron və tüfəng verin deyən bu susmayan fasiləsiz fəryad Atlantik okeanının lap sahillərindən yüksəlməkdə idi. İnqilabın qopması üçün qəlbləri intiqam atəşi ilə yanan bu rəngarəng insan yığınını sərhədin bu tayına keçirmək kifayət idi. Gömrükxana, Meksikanın şimal limanları ələ keçiriləcək. Dias müqavimət göstərə bilməyəcəkdi. O, öz əsas qüvvələrini bunların üstünə göndərməyə cürət eləməyəcəkdi. Çünki cənubu əldə saxlamalıdır. Amma alov cənuba da keçəcək. Xalq üsyana qalxacaq. Şəhərlərin müqaviməti qırılacaq. Ştatlar bir-bir onların əllərinə keçəcək. Və nəhayət, inqilabın qalibiyyətli orduları Diasın son istinadgahı olan Mexiko şəhərini hər tərəfdən araya alacaq. Bəs pulu necə tapmalı? Onların silah işlətməyi bacaran səbirsiz və inadkar adamları var idi. Onlar silah satan və gətirib təhvil verən tacirləri tanıyırdılar. Lakin inqilab üçün aparılan uzun hazırlıq xuntanı var-yoxdan çıxarmışdı. Axırıncı dollar xərclənmiş, axırıncı mənbə son damlasına qədər işlənmiş, acılıq çəkən axırıncı vətənpərvərdən nə mümkünsə alınmışdısa da, böyük iş əvvəlki kimi yenə də tərəzinin gözündə enib qalxmaqdadır. Tüfəng və patron lazımdır. Yoxsul batalyonlara silah çatdırılmalıdır. Amma necə? Ramos öz müsadirə edilmiş mülklərinin yasını saxlayır, Arellano gənc yaşlarında elədiyi israfçılıqdan acı-acı şikayətlənirdi. Meysetbi düşünürdü ki, əgər xuntanın adamları vaxtı ilə bir qədər qənaətkar davransaydılar, indi bütün işlər yolunda olardı. Bir işə baxa, Meksikanın azadlığı andıra qalmış bir neçə min dollardan asılıdır, deyə Paulino Vera heyrətlə bildirdi. Hamının üzündə məyusluq ifadəsi var idi.
Onların son ümidi xuntaya yeni cəlb edilmiş Jose Amarillo'ya idi. O pul vəd eləmişdi. Ancaq o, Chiunao'da öz qasiyyəndəsində həbs edilmiş və öz tövləsinin dibində güllələnmişdi. Bu xəbər onlara lap yeni çatmışdı. Diz üstə döşəməni sürtməkdə olan Rivera gözlərini qaldırdı. Onun qolları çırmanmış sabunlu əlində şotka donub qaldı. 5000'in işə xeyri olar? Deyə o soruşdu. Hamının üzündə təəccüb əlaməti zahir oldu. Vera başı ilə təsdiq işarəsi eləyib, çətinliklə köksünü ötürdü. O danışa bilmədi, lakin bu anda qəlbində bir ümid alovu parladı. Onda tüfəngləri sifariş eləyin, deyə Rivera dilləndi. Sonra bütün bu müddətdə hamının ondan ilk dəfə eşitdiyi ən uzun bir ifadə olan bu sözləri söylədi. Vaxt qiymətlidir. 3 həftədən sonra mən sizə 5000 gətirərəm. Bu yaxşı olar. Havalar isinər və vuruşmaq da asan olar. Bundan artıq əlimdən bir şey gəlməz. Vera qəlbində qopmuş ümid alovunu söndürməyə çalışdı. Bütün bunlar heç həqiqətə bənzəmirdi. O, inqilab oyuna başlayandan bəri çox-çox ən qiymətli arzu və əməlləri puça çıxmışdı. O, inqilab üçün döşəməyi yombu cırcındırı oğlana inanır, eyni zamanda inanmağa cürəti çatmırdı. Sən dəli olubsan? Deyə o dilləndi. 3 həftədən sonra, deyə Rivera cavab verdi. Tüfəngləri sifariş verin. O, ayağa durub köynəyinin çırmanmış qollarını aşağı saldı və gödəkçəsini geyindi. Tüfəngləri sifariş eləyin, deyə o təkrar dedi. Mən gedirəm. Üçüncü hissə. Kellinin kontorunda tələsmə, vurnuxma və ardı-arası kəsilmədən telefon danışıqları ilə höcətləşmədən sonra gecə müşavirəsi gedirdi. Kellinin işləri başından aşırdı, həm də ki, yaxşı gətirmirdi. 3 həftə bundan əvvəl o, Nyu-Yorkdan Dan'in ordu gətirib gəlmişdi ki, onu Bill Carty ilə qarşılaşdırsın. Amma budur, amma budur indi 2 gündür ki, Carty'nin qolu sınıb və o yatır. Bunu da idman müxbirlərindən gizlədirlər. Onu əvəz eləyəcək adam yoxdur. Kelly qərbin yüngül çəkilib oxusçularına teleqramlar yağdırırdı. Amma onlar hamısı müqavilələr bağlamışdılar. Teleqramlar yağdırırdı, amma alınmırdı. İndi isə birdən zəif də olsa, yenə də ümid yeri var idi. Hə, görünür ki, sən qorxaq oğlan deyilsən, deyə Kelly Rivera'ya ötəri bir nəzər salıb dilləndi. Rivera'nın gözlərində kin və nifrət alovları yanırdı, amma üzü laqeyd görünürdü. O, bircə bu sözü dedi. Mən ordu döyərəm. Hardan bilirsən? Sən heç onun vuruşduğunu görübsən? Rivera dinmədi. Axı o səni gözü yumulu, tək bir əli ilə basar. Rivera çiyinlərini çəkdi. Sənə nə olub, dilin quruyub? Deyə Michael Kelly soruşdu. Müdirin qardaşı olan Michael, boks döyüşmələri sayəsində az pul qazanmırdı. Onun cavabında Rivera yalnız qəzəbli bir baxışla dönüb baxdı. İdmançı görkəminə malik olan gənc katib ucadan pıqqıldadı. Yaxşı, sən Roberts'i tanıyırsan? Deyə Kelly birinci olaraq bu sıxıntılı sükutu pozdu. Mən onun dalınca adam göndərmişəm, bu saat gələr. Hərçənd görkəminə görə heç bir ümid yoxdur. Amma otu gözdə da neynəyək? Mən cəmatı aldada bilmərəm. Axı birinci cərgələrin hər bir bileti 15 dollara gəlir. İçmiş olduğu açıq-aşkar bilinən Roberts gəlib çıxdı. Bu, bir qədər veil kimi yeriyən və ağır-ağır danışan uca boylu, arıq bir adam idi. Kelly elə birbaşa iş barəsində sözə başladı. Bura baxın, Roberts, siz bu xırdaca Meksikalını kəşf eləməklə loğalandırdınız. Siz bilirsiniz ki, Carty'nin qolu sınıb. İndi budur. Bu Meksikalı küçük həyasızcasına iddia eləyir ki, Carty'ni əvəz eləyə bilər. Siz buna nə deyirsiniz? Hər şey qaydasındadır, Kelly, deyə o tələsmədən cavab verdi. O döyüşə bilər. Siz yəqin deyəcəksiniz ki, o hətta ordu döhər eləmi? Deyə Kelly acı-acı söz attı. Roberts bir qədər fikirləşdi. Yox, mən belə deməzdim, çünki ord adlı-sanlı boksçudur, ringin kralıdır. Amma Rivera'nı da elə-belə sayma, mən Rivera'nı tanıyıram.
O sanki əsəbləri olmayan bir adamdır. Özü də iki əli ilə yaxşı vuruşa bilir. O hər vəziyyətdə sizi vurub yerə sələ bilər. Bütün bunlar boş-boş sözlərdir. Vacib olan budur ki, görəsən o cəmaatın rəğbətini qazana bilər. Siz bütün ömrünüz boyu boksçular yetirib, onlara təlim veribsiz. Sizin mühakimənizə mən pərəstiş eləyirəm. Amma cəmaat öz pulunun müqabilində ləzzət almaq istəyir. Görəsən o cəmaata bu ləzzəti verə biləcəkmi? Əlbəttə, hələ üstəlik o ordu yaman əldən salacaq. Bu oğlanı siz tanımırsınız, amma mən tanıyıram. Onu mən kəşf eləmişəm. Əsəbsiz bir adamdır. Lap şeytan kimi bir şeydir. Ord bu anadan gəlmə idmançı ilə tanış olduqda, ağzı açıq qalacaq. Elə sizin hamınızın da ağzınız açıq qalacaq. Mən iddia eləmirəm ki, o ordu döyəcək, amma o sizə elə bir hünər göstərəcək ki, o ucalan bir ulduzdur. Lap əla, deyə Kelly öz kabinetinə döndü. Orda zəng vurun. Mən onu xəbərdar eləmişəm ki, münasib bir şey tapsam onu çağıracam. O indi uzaqda deyil. Orda cəmaatın qabağında ədəbazlıq eləyib şöhrət qazanır. Deyib, Kelly məşciyə tərəf döndü. İçmək istəyirsiniz? Roberts viskidən vurub, dili ağzı açıldı. Mən hələ sizə danışmamışam ki, bu qoçağı necə kəşf elədim. Bir-iki il bundan əvvəl bu oğlan təlim salonlarında peyda oldu. Mən Prane Dillon'dan qarşılaşmağa hazırlaşırdım. Prane yaman kinli adamdır. Ondan mərhəmət gözləmək olmaz. O, öz təlim yoldaşını möhkəm əzişdirmişdi və mən heç bir elə adam tapa bilmirdim ki, öz xoşu ilə ondan işləməyə razı olsun. Vəziyyət ümitsiz idi. Hamının əl-ayağına dolaşan bu az Meksikalı oğlan birdən mənim gözümə dəydi. Mən onun yaxasından yapışıb əlinə əlcək geyindirdim və işə saldım. Dabbaxanadan çıxmış gön kimi dözümlüdür, amma gücü çatmır. Boks qaydalarından da xəbəri yoxdur. Prane onu əzib kotletə döndərdi. Amma o yarımcan da olsa, iki round davam gətirib sonra huşunu itirdi. Acdı və salam. Onu elə eybəcər kökə salmışdı ki, öz doğma anası da görsəydi tanımazdı. Mən ona yarım dollar verib doyunca yedirtdim. Görən onun necə aşırdığını görəydin, hə? Belə məlum oldu ki, iki gün imiş ağzında heç darı dənəsi də yox imiş. Bəli, mən dedim ki, o daha bir də buralara üz çevirməz. Amma heç belə olmadı. Ertəsi gün o, bütün hər yeri gömgöy olduğu halda, ancaq yenə də yarım dollar pul və yaxşı bir nahar qazanmaq ümidi ilə gəlib çıxdı. Vaxt keçdikcə, o yaman möhkəmləşdi. Anadan gəlmə döyüşçüdür. Özü də inanılmaz dərəcədə dözümlüdür. Onun sanki qəlbi yoxdur, bir parça buzdur. Bu oğlancığazı tanıdığım bütün müddətdə onun dalbadal 10 kəlmə danışdığını bircə dəfə görməmişəm. Mən onu tanıyıram, deyə katib dilləndi. O sizin üçün az iş görməyib. Bizim bütün məşhur boksçular onun üzərində öz gücünü sınayıblar, deyə Poberst təsdiq elədi. O da onlardan hər şeyi görüb götürüb. Mən bilirəm ki, bu oğlan onlardan çoxunu döyə bilərdi, amma boks onun ürəyindən deyil. Məncə, o heç bir vaxt bizim işimizi xoşlamır. Mən belə güman eləyirəm. Kelly dedi, son aylar o cürbəcür xırda klublarda çıxış eləyib. Hə, bilmirəm onu bu işə nə məcbur eləyib. Bəlkə də birdən-birə qeyrəti coşa gəlib. Bu müddətdə o çoxlarını döyüb. Deyəsən, ona pul lazımdır. Hər çənd geyiminə baxanda bunu bilmək olmur. Amma o pis qazanmayıb. Çox qəribə adamdır. Kimsə bilmir ki, o nə ilə məşğuldur və vaxtını harda keçirir. Hətta o boks işinə girişəndə də qurtaran kimi həmin saat yox olur. Hərdən həftələrlə gözə görünmür. Məsləhətləri də qulaq asmır. Kim ona menecer ola bilsə, yaxşı pul qazanar. Amma onu yola gətirmək mümkün deyil. O oğlan bütün məbləği almağa çalışacaq. Həmin bu dəqiqədə Danny Ward gəlib çıxdı. Bu, çox təntənəli surətdə tərtib edilmiş bir gəliş idi. O, öz menedjeri və məşqçisi ilə birlikdə hər şeyə üstün gələn bir mehribanlıq və şənlik qasırğası kimi içəri soxuldu. O, sağına, soluna salam göndərir, zarafatlaşır, atmaca atır, hamının üzünə gülümsünürdü. Düzdür, o qədər səmimi olmasa da, onun ədası belə idi. Ward yaxşı bir aktyor idi. Müvəffəqiyyət qazanma oyununda mehribanlığı ən gözəl bir fənd hesab eləyirdi. Əslində, o ehtiraslı, soyuqqanlı bir boksçu və biznesmen idi. Qalan şeylər bir maskaydı.
onu tanıyanlar və ya ondan bir iş görmüş olanlar deyirdilər ki, pul məsələsində bu qoçaq yaman türüngüdür. O, bütün işlərin müzakirəsində şəxsən özü iştirak eləyərdi və deyirlər ki, onun meneceri oyuncaqdan başqa bir şey deyil. Rivera tamam başqa sayaq bir adam idi. Onun damarlarında İspan qanından başqa Amerika hindularının qanı da axırdı. O, küncə qısılıb, dinməz və hərəkətsiz oturmuşdu. Yalnız qara gözləri gah onun, gah bunun üzünə zillənir, tamam hər bir şeyi görürdü. Hə, o budur, deyə Denni sınayıcı bir baxışla vuruşacağı adamı nəzərdən keçirdi. Günün xeyir olsun, köhnə dost. Rivera'nın gözləri qəzəblə parıldayırdı. O, Denninin salamına heç cavab da vermədi. Onun bütün gringolardan zəhləsi gedirdi. Bunu isə heç görməyə gözü yox idi. Bəs bu beləymiş, deyə Denni zarafat yana menecerə müraciət elədi. Yəni siz güman eləyirsiniz ki, mən lal karla vuruşacam? Gülüş sakitləşəndən sonra o yenə bir atmaca atdı. Əgər sizin eşəliyib tapdığınız ən yaxşı şey budursa, onda görünür ki, Los Angeles yaman kasıblayıb. Siz bunu hansı uşaq baxçasından götürübsüz? Denni, o qoçaq oğlandı, sözlərimə inan, deyən Roberts barışdırıcı bir əda ilə cavab verdi. Onun öhdəsindən gəlmək sənin güman elədiyin qədər də asan bir iş deyil. Bundan başqa biletlərin yarısı artıq satılıb, deyə Kelly şikayətli bir harla səsini uzatdı. Sən buna razı olmalısan, Denni. Bundan yaxşısını heç cür tapa bilmədik. Denni Rivera'nı bir də saymaz yana nəzərlə süzüb, köks ötürdü. Gərək biraz yüngül vuram da, yoxsa qorxulam elə birdən-birə canı çıxarıq bunun. Roberts pıqqıldadı. Yavaş, yavaş, deyə menecer Denninin könlünü almağa çalışırdı. Tanımadığın biri ilə həmişə əngələ düşə bilərsən. Yaxşı, yaxşı, bunu nəzərə alaram, deyə Denni gülümsündü. Möhtərəm cəmaata ləzzət vermək üçün mən əvvəlcə onun bir qədər nazını çəkməyə hazıram. 15 raundla necəsən, Kelly? Sonrasa onun üçün qəşən bir nakal. Yaxşı, deyə Kelly cavab verdi. Ancaq elə olsun ki, cəmaat bunun doğruluğuna inansın da. Onda işə keçək, deyə Denni bir qədər susub, fikrində haqq hesab apardı. Əlbəttə, kart ilə olduğu kimi ümumi məbləğin 65%-i, amma başqa cür bölüşəcəyik. 80% mən razı salar, deyə o menecərə döndü. Yaxşıdır. Osa təklifi bəyəndiyini başı ilə təsdiq elədi. Başa düşdün, deyə Kelly Rivera'dan soruşdu. Rivera başını buladı. Eləsə qulaq as, deyə Kelly izah elədi. Ümumi məbləğ yığılan pulların 65%-ni təşkil eləyəcək. Sən yeni başlayan bir boksçusan, səni kimsə tanımır. Denni ilə belə bölüşəcəksiniz. 80% onun, 20% sənin. Bu ədalətli bölgüdür. Düz deyil, Roberts? Tamamilə ədalətli bölgüdür, Rivera, deyə Roberts təsdiq elədi. Axı, sən hələ özünə ad qazanmayıbsan. Yığılan pulun 65%-i nə qədər eləyir? Deyə Rivera soruşdu. Ola bilər ki, 5000, ola bilər ki, hətta lav 8000 olsun, deyə Denni tələsik cavab verdi. Buna yaxın bir şeydir də, yəni. Sənin payına 1000 dollardan 1600 dollara qədər düşər. Mənim kimi adlı sanlı bir boksçunun səni döyməsinin müqabilində, bu heç də pis deyil, buna nə deyirsən? Bu zaman Rivera onları lap karıxdırdı. Pulların hamısı qalib gələn olsun, deyə o qəti bir surətdə təklif elədi. Araya bir ölüm sükutu çökdü. Bax, buna varam. Nəhayət, Wardun menecəri dilləndi. Denni başını buladı. O dedi, mənim üzüm üzlər görüb. Mən nə hakimdən, nə də burada olanların heç birindən şübhələnmirəm. Mən nə bookmakerlərdən, nə də hərdən bir olan cürbəcür fırıldaqlardan danışıram. Bircə söz deyə bilərəm. Bu mənə əl verməz. Mən işimi möhkəm tutam adamam. Kim bilir, birdən qolumsun da, hə? Ya da biri məni içirtdi, o əzəmətli başını dikətdi. Qalib də gəlsəm, məğlub da olsam, mən 80% almalıyam. Sizin fikriniz nədir, Meksikalı? Rivera başını buladı. Denni bərk qəzəbləndi və başqa cür danışdı. Yaxşı, Meksika köpəyi, indi daha mən sənin başını partlatmalı oldum. Roberts ağır-ağır ayağa qalxıb onların arasına girdi. Bütün pullar qalib gələnin olsun, deyə Rivera
qaşqabağlı halda təkrarladı. "Sən niyə buna təkid edirsən?" deyə Denni soruşdu. "Mən sizi döyəcəm, ona görə." Denni paltosunu çıxarmaq istəyirmiş kimi hərəkət elədi. Onun menejeri bilirdi ki, bu yalnız komediyadır. Palto nədənsə Denninin əynindən çıxmırdı və o, oradakılara icazə verdi ki, onu sakitləşdirsinlər. Hamı onun tərəfində idi. Rivera tək qalmışdı. "Bura bax, səfi," deyə Kelly sübut eləməyə başladı. "Sən kimsən? Heç kim. Biz bilirik ki, axır zamanlar sən bir neçə yerli boksçunu döyübsən və salam. Denni isə adlı sanlı bir döyüşçüdür. Gələcək çıxışında o çempionluq adı uğrunda vuruşacaq. Səni isə heç kim tanımır. Los Angeles xaricində heç bir kəs sənin adını belə eşitməyib." "Hələ eşidərlər," deyə Rivera çiyinlərini çəkib cavab verdi. "Bu görüşdən sonra eşidərlər." "Yəni sən bircə saniyəlik də olsa ağlına gətirə bilirsən ki, məndən bacararsan?" deyə Denni dözə bilməyib bağırdı. Rivera başı ilə təsdiq elədi. "Sən bir düşün," deyə Kelly onu inandırmağa çalışdı. "Bir düşün ki, bu sənin üçün necə bir reklamdır." "Mənə pul lazımdır," deyə Rivera cavab verdi. "Sən məndən 1000 ildə vuruşdan qalib gələ bilməzsən," deyə Denni onu inandırmaq istədi. "Onda bəs niyə razı olmuşsuz?" deyə Rivera soruşdu. "İndi ki, o pul özü sizin əlinizə gəlir, niyə ondan boyun qaçırırsınız?" "Yaxşı, mən razıyam," deyə Denni ani bir qətiyyətlə çığırdı. "Əzizim, mən səni ringdə ölüncə əzişdirəcəm. Zarafat eləməyə adam tapıb. Kelly, şərtləri yazın. Bütün pulları qalib gələn alar. Bütün qəzetlərdə də dərc eləyin. Bunu da bir xəbər verin ki, burada şəxsi haqq-hesab məsələsi var. Mən uşaqcağıza göstərərəm ki, tərsliyin axırı necə olur." Kellinin katibi yazmağa başlamışdı ki, birdən Denni onu dayandırdı. "Dayan," deyə o üzünü Rivera'ya çevirdi. "Vəznimizi nə vaxt çəkdirək?" "Döyüşə çıxanda," deyə Rivera cavab verdi. "Heç elə şey yoxdur, həyasız. İndiki pulların hamısı qalib gələn olacaq, vəznimizi səhər saat 10-da çəkdirəcəyik." "Onda pullar hamısı qalib gələn olacaq?" deyə Rivera soruşdu. Denni başı ilə təsdiq elədi. Məsələ həll edildi. O ringə tamam hazır şəkildə çıxacaqdı. "Vəznimizi burada, saat 10-da çəkdirəcəyik," deyə Rivera dikti elədi. Katibin qələmi yenidən cırıldadı. Bu o deməkdi ki, Denni 5 girvənki artıq qazandı. Roberts narazı halda Riveranı başa saldı. "Sən çox böyük güzəşdə getdin. Döyüşü uduzmuş oldun. Denni öküz kimi güclü olacaq. Sən səfəsən. O səni döyəcək. Sənin üçün hətta ən xırdaca bir ehtimal da qalmadı." Cavab əvəzində Rivera ona soyuq, nifrətli bir nəzərlə baxdı. O, hamıdan yaşlı sandığı bu gringoya da nifrət eləyirdi. Dördüncü fəsil. Rivera'nın ringə çıxması demək olar ki, heç kimin gözünə görünmədi. Alqış əlaməti olaraq yalnız bir neçə zəif əl çalma səsi gəldi. Cəmaat ona inanmırdı. O, böyük dünyaya parçalanmaq üçün verilmiş bir quzu kimi idi. Bundan başqa cəmaat məyus olmuşdu. O, Denni Ward'la Billy Carty arasında coşqun bir vuruşma olacağını gözləyirdi. İndi isə bu çılız, xırdaca, yeni başlayan boksçu ilə kifayətlənmək lazım idi. Cəmaatın onu xoşlamadığı, bir də bununla ifadə olunurdu ki, onun tərəfinə mərc tutanlar 2-yə, hətta 3-ə qarşı bir hesabda idi. Cəmaatınsa, kimin üçün pul qoyubsa, ürəyi də həmişə onun tərəfində olur. Gənc Meksikalı ringin özünə aid küncündə oturub gözləyirdi. Dəqiqələr ağır-ağır gəlib keçirdi. Denni cəmaatı gözləməyə məcbur eləyirdi. Bu, köhnə hoqqabazlıq idi. Amma yeni başlayan döyüşçülərə həmişə təsir eləyirdi. Yeni başlayan döyüşçü, bax bu cür, öz qorxusu ilə və tütün tüstüsü içərisində boğulmuş laqeyd cəmaatla üz-üzə oturub qaldıqda mənəvi müvazinətini itirirdi. Lakin bu sınanmış hoqqabazlıq bu dəfə düz çıxmadı. Roberts haqlı idi. Rivera qorxu bilmirdi.
Burada olanların içində hər kəsdən artıq mütəşəkkil, daha əsəbi və həssas olan o, bu qorxu duyğusundan bixəbər idi. Onun məğlub olacağını əvvəlcədən təxmin eləmək havası ona təsir eləmişdi. Onun sekundantları bu qanlı oyunun çirkli tullantıları, zirzibili, namussuz, qabiliyyətsiz qringolar idi. Onlar inanmışdılar ki, öz tərəfləri məğlubiyyətə məhkumdur. Hə, indi ayıq ol, al, deyə Spider Nakerti onu xəbərdar elədi. Spider baş sekundantı idi. Mümkün qədər çox dözməyə çalış, Kelly elə təlimat vermişdi. Yoxsa bütün Los Angeles-ə küy salacaqlar ki, bu da saxta bir oyundur. Bütün bunlar ruh yüksəltməyə kömək eləyən şeylər deyildi. Amma Rivera bunları heç saymırdı. Onun boksdan zəhləsi gedirdi. Bu mənfur qringoların mənfur oyunları idi. Rivera bu oyuna təlim avadanlığı rolunda yalnız acından öldüyünə görə başlamışdı. Onun güya boks üçün yaranmış olmasının özünə görə heç bir əhəmiyyəti yox idi. O, məşğəliyə nifrət eləyirdi. Rivera Xuntaya gələnə qədər pul üçün çıxış eləməmişdi, amma sonra inanmışdı ki, bu asan qazanç yoludur. Özünün zəhləsi gedən bir peşədə müvəffəqiyyət qazanan insan övladının o birincisi deyildi. Amma Rivera düşüncələrə dalmamışdı. O, möhkəm bilirdi ki, bu döyüşü qazanmalıdır. Başqa yolu yox idi. Bu, ağzına qədər dolub daşan zalda oturanların heç ağlına da gəlmirdi ki, onun arxasında necə böyük qüvvələr durur. Danny Ward pul üçün, bu pulla satın alınan yüngül həyat üçün vuruşurdu. Rivera'nın uğrunda vuruşduğu şey isə onun beynində alışıb yanırdı və o, ringin bir küncə oturub, öz hiləgər rəqibi gözlədiyi müddətdə göz qamaşdırıcı qorxunç xəyallar aşkarda olduğu kimi onun geniş açılmış gözləri önündən gəlib keçirdi. O, Rio Blanco'da hidrostansiyanın ağ divarlarını görürdü. Ac və taqətdən düşmüş 6000 fəhləni görürdü. Bütün bu növbəni 10 sentə işləyən 7-8 yaşlı xırdaca uşaqları görürdü. Gəzən meyitlər olan boyaqçı fəhlələrin ölü üzü kimi solğun üzlərini görürdü. Onun yadındaydı ki, atası bu boyaqxanaları özünü öldürənlər kamerası adlandırardı. Burada bir il işləmək ölüm demək idi. O, öz xırdaca həyətlərini, orada həmişə öz yoxsul təsərrüfatı ilə əlləşən, bundan bərabər öz oğlunu oxşamağa, sevməyə vaxt tapan anasını görürdü. O, öz güclü, enli kürək, uzun bığlı atasını da görürdü. Atası hamını sevirdi. Onun səxavətli qəlbi məhəbbətlə dolu idi. Atası həyətin bir küncündə oynayan xırdaca oğlunu da, onun anasını da çox sevirdi. O günlərdə onu Felipe Rivera deyil, Fernandez çağırırdılar. O, atasının və anasının soyadını daşıyırdı. Onun adı Juan idi. Sonralarsa o, adını da soyadını da dəyişmişdi. Fernandez familiyası ona polis müdürləri və jandarmların həddən artıq nifrət elədikləri bir soyad kimi gəlirdi. Böyük, mehriban Joaquin Fernandez, Rivera'nın xəyalları içərisində o, böyük bir yer tuturdu. O zamanlar xırdaca uşaq heç bir şey anlamırdı, amma indi dönüb geri baxdıqda gənc hamısını başa düşür. O sanki yenə də atasını xırdaca bir mətbəədə, hürufat kassası önündə və ya yazı stolu arxasında oturub tələsik, sonsuz, qeyri-müntəzəm sətirlər yazan görürdü. O yenidən həmin əsrarəngiz gecələri yaşayırdı ki, fəhlələr qaranlığın pərdəsi altında canilər kimi gizlincə onun atasının yanına yığışar, bitmək, tükənmək bilməyən uzun söhbətlər eləyər, oğlan öz yatağında uzanar, amma yatmazdı. Hardasansa uzaqlardan o, Hakertinin səsini eşitdi. Heç bir halda birdən-birə yerə sərilmə. Təlimat belədir, qazanacağın pul üçün kötək ye. 10 dəqiqə keçdi, amma Rivera hələ də bir küncdə oturmuşdu. Denli gəlib çıxmırdı. Görünür ki, o öz hoqqabazlığından bacardıqca çox nəticə almaq istəyirdi. Rivera'nın gözünün önündə yeni xəyallar canlanırdı. Tətil, daha doğrusu Lokayt, çünki Rio Blanco fəhlələri Puebloda tətil eləmiş qardaşlarına kömək eləyirdilər. Onlar aclıq üzündən perpəncər, gələ meyvə yığmaq üçün dağlara dırmaşır, mədə sancılarından əzab çəkərək bunları yeyib dolanırdılar.
sonrasa dəhşət, kampaniyanın dükanı önündə boş düzə minlərcə ac fəhlə, general Rosalio Martinez və Porfiro Diasın əsgərləri, ölüm saçan tüfənglər, sanki bu tüfənglər heç bir zaman susmayacaqdı, sanki fəhlələrin günahları daim onların öz qanları ilə yuyulacaqdı. Bir də o gecə, naqqa balıqları yem olmaq üçün arabalar dolusu Vera Cruz'a göndərilən meyitlər, indi o, yenidən həmin qorxunç qalaqların arası ilə sürünür, atasını, anasını axtarır, onları didib parçalamış, eybəcərləşmiş bir halda tapır, xüsusən anası onun yadında möhkəm qalıb. Onun yalnız başı görünürdü, bədəni bir yığın başqa meyitlər altında dəfn edilmişdi. Porfirio Diasın əsgərlərinin tüfəngləri yenidən şaqqıldayırdı. Oğlan yenidən yerə qısılıb, qovulan Amerika canavarları kimi sürünə-sürünə uzaqlaşır. Onun qulağına dəniz gurultusuna bənzər bir uğultu səsi gəldi və o, dövrəsində məşqçilər və sekundantlar dəstəsi olduğu halda, mərkəzi keçiddən çıxmaqda olan Denny Yordu gördü. Cəmaat qələbəsinə əvvəlcədən inandığı bu qəhrəmanı coşqunluqla alqışlayırdı. Onun adı dillərdə gəzirdi. Hamı onun tərəfində idi. Denny məharətlə kəndirin altına əyilib ringə çıxdığı zaman, hətta Rivera'nın sekundantları da şəlləndilər. Denny'nin üzündə təbəssüm parıldayırdı. O, gülümsündükdə, üzünün hər bir cizgisi, gözlərinin guşələri, hətta göz bəbəkləri də gülümsüyürdü. Dünya belə xoşal bir boksçu görməmişdi. Onun üzü yaxşı bir reklama, xoşallıq, səmimi, şənlik nümunəsi ola bilərdi. O, hamını tanıyırdı. O, zarafatlaşır, gülür, ringdən öz dostlarına salam göndərirdi. Uzaqda oturub, ona öz heyranlığını isar eləyə bilməyənlər uzaqdan çıxırırdılar. Hey, hey, Denny! Coşqun alqışlar 5 dəqiqəyə qədər davam elədi. Rivera'ya heç diqqət yetirən yox idi. Elə bil ki, o heç mövcud da deyildi. Spider Hakertinin şişmiş kimi görünən sifəti ona sarı əyildi. Özünü qorxutma, deyə Spider xəbərdarlıq elədi. Təlimatı yadında saxla. Son nəfəsə qədər döz, yerə yıxılma, əgər yerə sərilmiş olsan, bizə tapşırıblar ki, səni paltar soyunan yerdə döyək. Başa düşdün? Döyüşməlisən, vəssalam. Zalı alqış səsləri bürüdü. Denny öz rəqibinə sarı yönəldi. O baş əydi. Rivera'nın sağ əlini iki əli arasına alıb səmimiyyətlə silkələdi. Denny'nin gülümsəyən üzü Rivera'nın üzünə lap yaxınlaşdı. Cəmaat bu əsl idmançı ruhunun təzahürünü gördükdə çığırışdı. Çünki o, öz rəqibi ilə doğma bir qardaş kimi görüşürdü. Denny'nin dodaqları tərpəndi və cəmaat onun eşidilməyən sözlərini xoşbəxtlik arzulayan bir təbrik kimi izah eləyib, yenidən həyəcanlı nidalarla çığırışdı. Onun pıçıltı ilə söylədiyi sözləri yalnız Rivera eşitdi. Ey Meksikalı şol balası, deyə Denny gülümsünə-gülümsünə pıçıldadı. Bu saat sənin canını alacam burada. Rivera heç tərpənmədi. Ayağı da durmadı. Onun kimi baxışında torlanmışdı. Dur ayağa köpək, deyə kimsə yerdən çığırdı. Cəmaat onun idmançıya yaraşmayan rəftarını pisləyərək fit çalmağa başladı. Amma o, hərəkətsiz oturmaqda davam eləyirdi. Denny qayıdıb yerinə gələrkən yeni bir alqış gurultusu onu təbrik elədi. Denny soyunan kimi hər tərəfdən heyranlıq nidaları eşidildi. Onun bədəni son dərəcə gözəl, çeviklik, sağlamlıq və qüvvət timsalı idi. Dərisi qadın dərisi kimi ağ və hamar idi. Onda qəşənglik, oynaqlıq və qüdrət canlanmaqdaydı. O, bunu elə bir çox döyüşlərdə də sübut eləmişdi. Bütün idman məcmuələri tez-tez onun şəkillərini çap eləyirdilər. Spider Hakerti toxunma sviterini başından çıxarmaq üçün Rivera'ya kömək eləyəndə, sanki bütün zaldan bir fəryad qopdu. Dərsinin qarabuğdaylığı onun bədənini daha da arıq göstərirdi. Onun da əzəlləri var idi, amma rəqibinin əzəllərindən çox görkəmsiz idi. Lakin cəmaat onun köşk qəfəsinin genişliyinə lazımınca diqqət yetirmədi.
Cəmaat həmçinin onun hər bir əzələ hüceyrəsinin əks təsirə bir anda necə hazır olduğunu da başa düşməmiş, Riveranın yorulmaq bilmədiyini, onun bədəninin mükəmməl bir döyüş mexanizminə çevrilmiş olan əsəb sisteminin həssaslığını qiymətləndirə bilməmişdi. Cəmaat bədəni hələ uşaq bədəninə bənzəyən tutqun dərli 18 yaşlı bir gənc görürdü. Den isə başqa şeydi. Onun 24 yaşı var idi və onun bədəni kişi bədəni idi. Onlar ikisi ringin ortasında yan-yana durub, hakimin son təlimatlarını dinlədikləri zaman aralarındakı bu ziddiyyət daha artıq gözə çarpırdı. Rivera müxbirlərin lap yaxınlığında arxada oturmuş Robertsi gördü. O həmşəkindən daha artıq sərxoş idi. Onun danışığı da həmin nisbətdə daha da ağırlaşmışdı. Robert səsini uzada-uzada dedi, Heç qorxma, Rivera, o səni öldürməyəcək ki. Bunu yadında saxla. Birinci həmlədən heç qorxmaq lazım deyil. Əvvəlcə özünü qoru, sonra klincə get. O səni çox əzişdirməz, elə bil ki, təlim zalındasan. Rivera onun sözlərini eşitdiyini bildirməyib, özünü heç o yerə qoymadı. Gör nə qara qabaq şeytan balasıdır, deyə Roberts mırıldana-mırıldana öz qonşusuna müraciət elədi. Necə var idi, elə də qalıb. Amma Rivera artıq öz nifrət dolu adi baxışı ilə irəli baxmırdı. Onun gözünə saysız hesabsız cərgələrdə düzülmüş tüfənglər görünür və gözlərini qamaşdırırdı. Qiyməti $1 olan ta yuxarı yerlərdəki adamlara qədər bütün zaldakıların sifətləri onun nəzərində tüfəngə çevrilmişdi. O gözləri qarşısında gündən yanıb qovrulmuş məhsulsuz Meksika səhrasını görürdü. Bu səhra boyunca tüfəngə su kimi möhtac olan cırcındır geyimli insan yığınları hərəkət eləyirdi. O, ayağa qalxıb özünə məxsus küncdə gözləməyə başladı. Onun sekundantları artıq iplərin altından keçib prezident oturacaqlı stulu da aparmışdılar. Ringin qarşı küncündən Denni oturub ona baxırdı. Qonq uğuldadı və döyüş başladı. Cəmaat həyəcandan nərə çəkirdi. Heç bir zaman belə təsirli döyüş başlanğıcı olmamışdı. Qəzetlər doğru yazmışdı. Burada sanki şəxsi haqqısab var idi. Denni onu rəqibindən ayıran məsafənin 1/4-ünü bir sıçrayışla adlayıb yaxınlaşdı. Onun üzündə bir Meksikalı uşağı yemək arzusu aşkar yazılmışdı. O, öz rəqibinə 1 yox, 2 yox, 10 yox, tufan kimi sarsıdıcı zərbələr qasırğası yağdırdı. Rivera yox oldu. O, təcrübəli və son dərəcə mahir bir usta tərəfindən hər guşədən və bütün bu vəziyyətlərdən yağdırılan yumruq zərbələrinin axınları altında itib batmışdı. Bu zərbələr onu süpürləyib kəndirlərin üstünə atmışdı. Hakim döyüşçüləri ayırdı. Amma sonra Rivera yenə həmin saat kəndirlərin üstünə yıxıldı. Bunu kimsə döyüş adlandırmazdı. Bu, döymə idi. Boks yarışları tamaşaçılarından başqa hər bir tamaşaçı bunu gördükdə elə ilk dəqiqədə ruhdan düşərdi. Denli şübhəsiz ki, nəyə qadir olduğunu göstərdi və bunu çox böyük məharətlə elədi. Cəmaatın yarışın nəticəsi haqqında inamı və həmçinin öz sevimlisinə olan tərəfgirliyi sonsuz idi. Buna görə Meksikalının hələ ayaq üstündə durduğunu kimsə görə bilmirdi. Riveranı yaddan çıxarmışdılar. Onu zorla seçirdilər. Denni öz amansız həmləsi ilə onu kölgədə buraxmışdı. 1-2 dəqiqə gəlib keçdi. Döyüşçülər bir-birindən ayrıldıqları vaxt cəmaat Meksikalıya ötəri bir nəzər sala bildi. Onun dodağı partlamış, burnundansa qan axırdı. O dönüb klincə girdikdə, kəndirlərin izləri olan qanlı zolaqlar kürəyində aydın görünürdü. Amma köksünün müntəzəm enib qalxdığını, gözlərinin isə həmişəki soyuq bir atəşlə parıldadığını cəmaat seçə bilməmişdi. Şar sizin üçün Jack London'un Meksikalı povestini oxuyuram və görək hekayəmizin ardı necə olur.
Gələcək çempionluq adı qazanmaq iddiasında olanlar onun üzərində həddən artıq belə sarsıdıcı zərbələri sınamışdılar. O, bir dəfəsi yarım dollara və ya həftəsi 15 dollara belə zərbələrə dözməyə öyrəşmişdi. Bu, ağır bir məktəb idi, amma bunun ona xeyri olurdu. Sonra nə isə son dərəcə təsirli bir hadisə baş verdi. Zərbələr qasırğası birdən-birə kəsildi. Rivera ringdə tək-tənha durmuşdu. Denni, o qorxunç Denni, arxası üstə yerdə uzanmışdı. O yırğalanmamış, yerə ağır-ağır və tədricən yıxılmamış, birdən-birə sərilmişdi. Rivera'nın sol yumruğunun yanından burulan qısa zərbəsi onu ölüm kimi birdən-birə sarsıtmışdı. Hakim Rivera'nı itəliyib, indi yıxılmış qladiatorun başı üstündə durub saniyələri sayırdı. Denni yavaş-yavaş huşa gəldikdə onun bədəni əsməyə başladı. Boks yarışmalarının daimi tamaşaçıları adət üzrə müvəffəqiyyətlə bir nokaut gürültülü alqışlarla qarşılayıb, öz coşqun həyəcanlarını ifadə eləyirdilər. Amma indi onlar susurdu. Bütün bu hadisə həddən artıq gözlənilməz halda baş vermişdi. Zaldakılar gərgin bir sükut içində saniyələrin sayılmasını dinləyirdilər ki, birdən-birə təntənəli səsi bu sükut pozdu. Axı, mən sizə demişdim ki, o hər kəli ilə eyni dərəcədə yaxşı vuruşur, siz mənə inanmırdınız. Beşinci saniyədə Denni üzü qoylu çevrildi. Hakim yeddini sayanda, o daha bir dizi üstə durub dincəlir və 9 sayıldıqda 10 rəqəmi deyilməmişdən əvvəl ayağa qalxmağa hazır idi. Əgər 10 rəqəmi sayıldıqda Denninin dizi hələ döşəmiyə toxunmuş olsaydı, onu basılmış və döyüşdən çıxarılmış saymalıydılar. Onun dizi döşəmədən ayrıldığı halda o ayaq üstə sayılır. Bu anda Rivera'nın onu yenidən vurub yerə sərməyə ixtiyarı var. Rivera risk eləmək istəmirdi. O, Denninin dizi döşəmədən ayrıldığı saniyədən onu vurmağa hazırlaşmışdı. Rivera rəqibinin dövrəsinə hərləndi. Amma hakim onların arasına soxuldu. Bir də Rivera bilirdi ki, hakim saniyələri həddən artıq ağır-ağır sayır. Bütün qringolar, hətta hakim də Rivera'nın əleyhinə idi. Hakim 9-u saydıqda Rivera'nı bərk itələdi. Bu, düzgün hərəkət deyildi. Amma Denni ayağa qalxmağa macal tapdı və onun dodaqlarında yenidən təbəssüm göründü. O, demək olar ki, tamamilə iki qat əyilib, əlləri ilə üzünü və qarnını qoruya-qoruya məharətlə pirincə girdi. Qayda üzrə, hakim gərək onu dayandıraydı, amma o bunu eləmədi və Denni doğrudan doğruya öz rəqibinə yapışıb dincəlir və hər saniyə öz qüvvəsini bərpa eləyirdi. Raundun axırıncı dəqiqəsi qurtarmaq üzrə idi. Əgər o axıra qədər davam gətirə bilsə, özünə gəlmək üçün ixtiyarında tamam bir dəqiqə vaxt olacaqdı. Vəziyyətin son dərəcə ağır olmasına baxmayaraq, o gülümsünə-gülümsünə davam gətirə bildi. Cəmaatdan kimsə, "Amma hələ gülümsünür ha!" deyə çığırdı və cəmaat xoşallanıb gülümsündü. Sekundantlar canfəşanlıqla Denniyə qulluq elədikləri müddətdə o məşqçiyə pıçıldadı. "Lənət şeytana, bu Meksikalının çox qəribə zərbəsi var." İkinci və üçüncü raundlar solğun keçdi. Hiyləgər və çox təcrübəli bir ring kralı olan Denni yalnız manevr eləyir, fırıldaq gəlir və birinci raundda yediyi qorxunç zərbədən özünə gəlmək üçün çox vaxt qazanmağa çalışırdı. Dördüncü raundda o, daha özünü düzəltmişdi. O, pozulmuş və sarsılmış olsa da, hər halda bədəninin və ruhunun gücü sayəsində özünə gələ bilmişdi. Düzdür, daha o sərt taktika işlətmirdi. Meksikalı ona sarsıdıcı bir müqavimət göstərirdi. İndi Denni özünün bütün təcrübəsini imdada çağırırdı. Bu böyük usta, mahir və bacarıqlı döyüşçü, rəqibinə qəti zərbə vurmağa gücü çatmadığından, onun metodik bir surətdə taqətdən salmağa başlamışdı. Rivera'nın hər zərbəsinə o, 3 zərbə ilə cavab verirdi. Bundan o, rəqibini nokauta yaxınlaşdırır, ondan intiqam alırdı. Əsas təhlükə zərbələrin miqdarındaydı.
Denni hər iki əli ilə yandan qısa zərbələr vurmaq kimi təəccüblü bir qabiliyyətə malik olan bu uşağa qorxa-qorxa, ehtiyatla yanaşırdı. Rivera müdafiədə rəqibi pərt eləyən sol əllə dəf eləmək fəndindən istifadə edirdi. O, Denninin burnu və dodaqları üçün çox təhlükəli olan fənddən dalbadal istifadə edirdi. Amma Denninin fəndləri çox növbə-növ idi. Elə buna görə də o çempionluğa namizəd idi. O, vuruşa-vuruşa döyüşün üslubunu dəyişməyi bacarırdı. İndi o, yaxından vuruşmağa keçmişdi. Bu üsulda o, xüsusilə dəhşətli idi və bunu rəqibinin qorxunc dəf etmə fəndindən canını qurtarmağa imkan verirdi. Denni Meksikalını havaya qaldırıb, sonra yerə sərən çox gözəl aşağıdan zərbə işlətdiyi üçün bir neçə dəfə dalbadal cəmaatın coşqun alqışlarını qazandı. Rivera saniyə saymanın imkan verdiyi qədər müddətdə diz üstə durub dincəlirdi. O bilirdi ki, hakim onun üçün saniyələri çox iti sayır. 7-ci raundda Denni doğrudan da çox güclü aşağıdan zərbə işlətdi. Amma Rivera yalnız yırğalandı. Denni ona özünə gəlməyə macal verməyib, həmin saat ikinci qorxunc bir zərbə indirdi və onu kəndirlərin üstünə atdı. Rivera aşağıda oturmuş müxbirlərin üstünə yıxıldı. Onlar onu geri, meydançanın kənarına itələdilər. Hakim, tələsik halda saniyələri saydığı müddətdə o bir dizi üstə dincəldi. Kəndirlərin o biri tərəfində rəqibi onu gözləməkdə idi. Hakim işə qarışmağı və ya Dennini kənara itələməyi heç ağlına da gətirmirdi. Cəmaat coşub özündən çıxmışdı. Birdən çığırtı gəldi. Onun işini bitir, Denni, işini bitir! Yüzlərlə səs canavar sürüsü kimi bu çığırtıya qoşuldu. Denni əlindən gələni elədi. Amma Rivera 9 yox 8 sayılanda gözlənilmədən kəndirin altından keçib klincə girdi. Hakim yenə canfəşanlıq eləyib Riveranı elə ayırdı ki, Denni onu vura bilsin və tərəfkir hakimin əzizlədiyi bir döyüşçüyə verə bildiyi bütün üstünlükləri ona verdi. Amma Rivera davam gətirməkdə idi və beynindəki duman dağılmışdı. Hər şey öz qaydasındaydı. Bu mənfur qringoların son nəfərə qədər hamısı namussuz idi. Tanış xəyallar yenə də onun gözləri önündən gəlib keçdi. Səhrada dəmir yolu, jandarmlar və Amerika polisləri, dustaqxanalar və polis zindanları, su çəkənlər yanındakı avaralar, onun Rio Blanco-dan sonra keçirdiyi bütün o qorxunc, acı dərbədərlik və tətillər, sonra o ölkəni təntənə ilə gəzməkdə olan böyük qırmızı inqilabı bütün dəvdəbəsi ilə gördü. Tüfənglər, budur, onlar onun qarşısındadır. Hər mənfur iz bir tüfəngdir. O, bütün Meksika uğrunda vuruşur. Riveranın davranışı cəmaatı açıq-aşkar cırnatmaqdaydı. Axı, niyə özü üçün təyin edilmiş kötəyi yemir? Axı, hər cür olsa, əvvəl-axır o döyüləcək. Bəs niyə belə tərsliy eləyib vaxtı uzadır? Riveraya müvəffəqiyyət arzu eləyənlər var idisə də çox az idi. Hər bir yarışda mərc vaxtı tünd rəngli at üçün pul qoyanlar da olur. Onlar demək olar ki, Denninin qalib gələcəyinə inandıqları halda yenə Meksikalının tərəfinə pul qoymuşdular. Onun müqabilində 4 və 3-ün müqabilində 1. Doğrudur, bunlardan çoxu Riveranın neçə raundda davam gətirə biləcəyinə pul qoymuşdu. Onun 6-cı və ya 7-ci raunda qədər davam gətirə bilməyəcəyinə yaman çox pul qoyulmuşdu. Bu mərci artıq udmuş olanlar İndi daha riskdən canları belə müvəffəqiyyətlə qurtardıqları üçün sevindiklərindən, onlar da hamının sevimlisini alqışlayırdılar. Rivera döyülmək istəmirdi. 8-ci raundda onun rəqibi aşağıdan zərbəni təkrar eləmək istədisə də bir şey çıxmadı. Qeyd edeyim ki, hazırda Jack London'un Meksikalı povestini səsləndirirəm sizin üçün. 9-cu raundda Rivera yenə də cəmaatı heyran qoydu. Klinç vaxtı o, yüngül və iti bir hərəkətlə rəqibindən aralandı, bədənləri arasındakı dar məsafəyə sağ əli ilə bir zərbə vurdu. Denni yıxıldı. Ümidi yalnız ağır saymanın onu xilas eləyəcəyinə idi. Cəmaat mat qalmışdı. Denni özü öz fəndinin qurbanı olmuşdu.
sağ əli ilə vurulan aşağıdan zərbə indi onun öz başına gəlmişdi. 9 sayıldıqda Denni ayağa qalxdı. Bu vaxt Rivera ona girişməyə cəhd eləmədi. Hakim açıq-aşkar vuruşmanın qabağını almaq istəyirdi. Amma vəziyyət tərsinə düşdü. Rivera ayağa qalxmalı olduqda o, işə qarışmayıb kənarda durdu. 10-cu raundda Rivera 2 dəfə sağ əllə aşağıdan rəqibinin qurşağından çənəsinə doğru zərbə endirdi. Denni quduza döndü. Təbəssüm əvvəlki kimi onun üzündən əskik deyildi. Amma o, öz amansız fəndlərinə əl atırdı. Var gücü ilə üstünə düşdüyü halda onun axırına çıxa bilmirdi. Rivera isə bu zərbələr tufanı arasında, bu qasırğanın içində Dennini dalbadal 3 dəfə məharətlə yerə sərə bilmişdi. İndi daha Denni çox tezliklə özünə gələ bilmirdi. 11-ci raunda çatdıqda onun vəziyyəti çox ciddiləşmişdi. Amma bu andan başlayaraq 14-cü raunda qədər özünün bütün boksçuluq, vərdiş və keyfiyyətlərini nümayiş elətdirib, gücünü qənaiyyətlə işlətdi. Bundan başqa o, yalnız təcrübəli boksçuya məlum olan alçaq fəndlər işlədir, hoqqabazlıqlardan və kələklərdən son dərəcəyə qədər istifadə eləyirdi. O, güya təsadüfi olaraq rəqibin əlcəyinin dirsəyi ilə böyrünə sıxır, onun ağzını tıxır, nəfəs almağa qoymurdu. O, klincə girdikdə, öz parçalanmış, lakin gülümsəyən dodaqları ilə Rivera'nın qulağına dözülməz və iyrənç həqarətlərlə söyüş yağdırırdı. Hakimdən tutmuş tamaşaçılara qədər hamı bir nəfər kimi Denninin tərəfində idi. Onun fikrindən nələr keçdiyini çox yaxşı bilir, ona kömək eləyirdi. Denni belə gözlənilməz vəziyyətə düşdüyündən indi bütün ümidini tək bir zərbiyə bağlamışdı. O, əlində olan bu yeganə imkan xatirinə ortaya atılır, hiylə işlədir, özünü zərbədən qaçırır, bütün qüvvətini toplayaraq bir zərbə vurmağa və bununla da təşəbbüsü rəqibinin əlindən almağa can atırdı. Özündən əvvəl daha məşhur bir boksçunun elədiyi kimi, o, sağdan və soldan qarın boşluğundakı əsəb kələfinə və çənəyə zərbə endirməli idi. Denni bunu eləyə bildi də, çünki nə qədər ki o ayaq üstündə dururdu, qolları öz qüvvəsini mühafizə eləməkdə idi. Rivera'nın sekundantları raundlar arasındakı istirahət müddətində onun çox da qayğısına qalmırdılar. Onlar dəsmalları eləcə göstəriş üçün yerlədirdilər. Onun boğulmaqda olan ciyərlərinə demək olar ki, çava vermirdilər. Spider Hakerti ciddiyyətlə onun qulağına məsləhətlər pıçıldayırdı. Amma Rivera onlara əməl eləmək lazım gəlmədiyini bilirdi. Hamı onun əleyhinə idi. Onu xəyanət araya almışdı. 14-cü raundda o yenidən Dennini vurub yıxdı. Özü isə hakim saniyələri saydığı müddətdə qollarını sallayıb durdu. Qarşıdakı küncdə şübhəli bir pıçıldaşma eşidilirdi. Rivera gördü ki, Michael Kelly Robert Cesar'ı yönəlib əyildi və nəsə pıçıldadı. Rivera'nın qulağı vəhşi pişik qulağı kimi iti idi və bu danışığın bəzilərini eşitdi. Amma o, daha artıq eşitmək istəyirdi. Rəqib ayağı qalxdıqda, Rivera elə bir maner elədi ki, onunla lap kəndirlərin yanında vuruşmağa girişdi. Gərək elə olsun, deyə Michael Kelly'nin səsini Rivera eşitdi. Roberts başı ilə onun fikrini bəyəndiyini təsdiq elədi. Denni gərək qalib gəlsin, yoxsa mən yaman çox pul itirərəm. Mən bu işə ətək-ətək pul qoymuşam. Əgər o 15-ci raundda da dözsə, mənim evim yıxıldı. Oğlan sizin sözünüzə qulaq asar. Bir çarə görmək lazımdır. Bu dəqiqələrdən etibarən, daha Rivera'nın diqqətini heç bir xəyal cəlb eləmədi. Onlar onu aldatmaq istəyirdilər. O yenə Dennini yerə sərib qollarını sallayaraq dincəldi. Roberts ayağa qalxdı. Hə, qurtardı, deyə o dilləndi. Öz güşənə çəkil. Roberts bu sözləri təlim məşğəllərində Rivera'ya dəfələrlə söylədiyi əmredici bir tərzdə dedi. Lakin Rivera Denninin ayağa qalmasını gözləyə-gözləyə durub, ona yalnız nifrətli bir nəzərlə baxdı. Bundan sonrakı bir dəqiqəlik fasilə zamanı Kelly Rivera'nın durduğu küncə yaxınlaşdı. Bura bax, şeytan balası, bu zarafatları bir yana qoy, deyə o pıçıldadı. Rivera, yıxıl, sözümə qulaq as, mən sənin gələcəyini düzəldərəm. Gələn dəfə Dennini sənə döydürərəm, amma bugün sən döyülməlisən.
Rivera yaxşı bilirdi ki, onun sözlərini eşitmişdi, amma nə razılıq və nə rədd işarəsi eləmədi. Bəs niyə dinmirsən? Deyə Kelly acıqlı-acıqlı soruşdu. Nə cür olursa olsun, sən uzacaqsan, deyə Spider Hakertin səsi eşidildi. Hakim səni qalib elan eləməyəcək. Kellinin sözünə qulaq as, yıxıl. Yıxıl, ay uşaq, yıxıl, deyə Kelly təkid elədi. Mən səni çempion eləyərəm. Düz sözümdə eləyərəm, amma indi sən mənim canımı qurtar da burada. Qongun səsi Rivera üçün məşhur bir işarə oldu. Cəmaatın heç bir şeydən xəbəri yox idi. O, özü də hələ təhlükənin nədən ibarət olduğunu bilmirdi. Yalnız bilirdi ki, o yaxınlaşmaqdadır. Denninin özünə inamı sanki yenidən qayıtmışdı. Bu, Rivera'nı qorxudurdu. Onun üçün nə isə bir kələk qurmuşdular. Denni onun üzərinə cumdu. Amma Rivera məharətlə özünü zərbədən yayındırdı. Görünür ki, düzəltdikləri kələk üçün bu ona vacib idi. Rivera geri çəkilir, qaçıb qurtarır, amma bilirdi ki, gec-tez nə klinçdən, nə də kələkdən yıxasını qurtara biləcək. O, ümidsiz bir halda vaxt qazanmağı qət elədi. Özünü elə göstərdi ki, güya Denninin ilk hücumunda onunla vuruşmağa hazırdır. Bunun əvəzindəsə, onların bədənləri az qala bir-birinə toxunacağı anda Rivera kənara sıçradı. Bu vaxt Denninin göşəsindən çıxırdılar. Bu düz deyil. Rivera onları ələ salırdı. Hakim mütərəddid bir halda durdu. Onun dodaqlarından qopacaq səslər söylənməmiş qaldı, çünki cır uşaq səsi eşidildi. Kobud eşdi! Denni Rivera'nı ucadan söyüb, onun üstünə cumdu. Rivera geri çəkilməyə başladı. O qərar almışdı ki, daha onun gövdəsinə zərbə vurmasın. Doğrudur, beləliklə qələbə ehtimalının yarısını itirirdi, amma bilirdi ki, əgər qalib gəlsə, bu yalnız uzaq məsafədən şığıyıb vurmaqla mümkün olacaq. Hamısı birdir. İndi xırdaca bir bəhanə ilə onu vuruşmamaqda təqsirləndirəcəklər. Denn isə artıq hər cür ehtiyatdan əl çəkmişdi. Dalbadal iki round idi ki, onunla yaxınlaşıb vuruşmağa cürət eləməyən bu uşaqcağızı amansız bir surətdə yumruqluyordu. Rivera zərbələri dalbadal qəbul eləyir, onları onun alırdı. Yalnız məhvedici klinçdən yaxasını qurtarmaq istəyirdi. Denninin bu əla həmlələri zamanı cəmaat ayağa qalmışdı. Sanki onlar hamısı dəli olmuşdu. Heç kəs nəsə anlamırdı. Onlar yalnız bircə şeyi görürdülər. Onların əzizi qalib gəlir. Döyüşdən qaçma, deyə onlar quduz kimi Rivera'ya bağırdılar. Qorxaq, yerə səril, küçük, yerə səril. Onun işini bitir, Denni, sən udubsan. Bütün zalda sakitliyi mühafizə eləyən təkcə Rivera idi. Öz temperamenti, öz qanı etibarilə o, bunların hamısından qızğın və coşğun idi. Elə şiddətli həyəcanlarda bərkimişdi ki, cəmaatın dəniz dalğaları kimi coşub daşan bu qızğın ehtirası onun üçün axşam küləyinin yüngül nəfəsindən artıq bir şey deyildi. 17-ci raundda Denni öz məqsədini yerinə yetirdi. Onun zərbəsinin ağırlığından Rivera iki qat büküldü. Qolları taqətsiz halda yanlarına düşdü. O, yırğalana-yırğalana geri çəkilməyə başladı. Denni bu qərara gəldi ki, onun xoşbəxtliyi yanı çatıb. Uşaqcığaz onun əlində idi. Lakin Rivera bu maneri ilə onun sayıqlığını kütləşdirib çənəsinə sarsıdıcı bir zərbə vurdu. Denni yıxıldı və üç dəfə qalxmaq istədi. Rivera bu zərbəni üç dəfə təkrar elədi. Heç bir hakim bunu düzgün olmayan bir hərəkət adlandırmağa cürət eləyə bilməzdi. Bil, bil, deyə Kelly hakimə müraciətlə yarvaldı. Mən neyniyə bilərəm, deyə hakim həmin tonda cavab verdi. Təkid eləməyə heç bir bəhanə yoxdur. Döyülmüş, amma qəti iradəyə malik olan Denni hər dəfə yenidən ayağa qalxırdı. Kelly və ringin lap yaxınlığında oturmuş adamlar polisi çağırmağa başladılar ki, bu döyməni dayandırsın. Amma Denninin sekundantları onun basıldığını etiraf eləməkdən boyun qaçıraraq əvvəlki kimi dəsmallarını açıq tutmuşdular. Rivera gördü ki, yoğun bir polis yöndəmsiz hərəkətlə kəndirlərin altına keçdi. Bu nə deməkdir? Bu gringoların nə qədər müxtəlif kələkləri var? Denni ayağa qalxıb, sərxoş kimi onun önündə ayaqlarını götürüb qoymaqdaydı. Rivera son zərbəni endirdiyi anda hakimlə polis ikisi də bir vaxta gəlib ona çatdı.
artıq mübarizəni dayandırmağa ehtiyac yox idi. Çünki Denni ayağa qalxmadı. Say, deyə Rivera xırıltılı bir səslə çığırdı. Hakim sahib qurtardıqda, sekundantlar Dennini qaldırıb öz yuşəsinə çəkdilər. Qələbə kimindir? Deyə Rivera soruşdu. Hakim könülsüz onun əlcəkli əlindən yapışıb yuxarı qaldırdı. Riveranı alqışlayan olmadı. O tək tənha öz guşəsinə çəkildi. Sekundantlar onun üçün heç stul da qoymamışdılar. O arxasını kəndirə söyküyüb nifrətlə sekundantlara baxdı. Sonra nəzərlərini uzaqlara, daha uzaqlara çevirib 10,000 gringonu süzdü. Onun dizləri əsir, taqətsiz halda töyüşüyürdü. Gözləri önündən nifrət dolu sifətlər keçib gedirdi. Amma birdən-birə onun yadına düşdü ki, bunlar tüfənglərdir. Tüfənglər onundur. İnqilab davam eləyəcək. Povestin sonu.